Hamza salam dostlar. Bu gün sizinlə faktorialı hesablamanı düzəldəcəm, yəni misal olaraq göstərəcəm ki, necə faktorial hesablanır. Başlayaq. Birinci mən ondan başlamaq istəyirəm. Normalda faktorialın nə olduğunu deyim sonra başlayaq uşaqlar istəyirsə. Faktorial nədir? Məsələn, təki 5 faktorial nədir? 1-dən 5-ə qədər olan bütün ədədlərin bir-birinə vurulması deməkdir. Məsələn, 1 * 2 * 3 * 4 * 5. Göstəricidə belə belə olur. Mən istəyəm daha gecə göstərəm deyə qarşısında müdaşə əsərini göstərəcəm bir ədəd daxil eləyirəm. Eləyir, Ədədi necə daxil edirik? Məsələn, bir ədəd daxil edib bu ədədin faktoryalını hesablasaq. Məsələn, biz 5 versək, user-in gələ biləcəyi bir formada düzəldəcəm. Əgər user bura 5dirsə ki, bizim 5imiz bir number tipində olmalıdır, çünki biz elə normalda prompt nə qaytarır? String qaytarır. Etə factorial yazaq. Etə factorial. Bunu bir də saytda verəcək. <coughs> Hətta girsəl belə burada göstərəcək, baxın, gəldi, neçə faktoryalımız. Bura yazacağıq ə yazdığımız faktoryaldan sonra for-la necə başlasın? i bərabər 1-dən başlasın. Amma mən bunu 2 eləyəcəm. Niyə? Niyəsini deyəcəm indi? Və bu qısa yazılışı da mən deyim. ədədə qədər kəlsin və 1-1 artsın. Sonra bir-birinə vurulsun durmadan və cavabı bizə göstərsin. Ona görə bir dənə biz burada cavab bərabər 1 deyirik. Davam. E, və burulsun bərabərdir. Yəni durmadan bir-birinə vurulacaq da hər dəfə. Niyə? Eee, iki neçə yazdım? Çünki burada sıfır təbii ki yazmayacam. Niyə 1 yazmadım deyəcəksən onda? Çünki 1-in də mənasız yoxdur. Onda biri neçə vursan vur, həm ki eyni cavab alınır. Onca 2-dən başlamağı tərciz etdim. Məsələn, 5 desək 2 * 3 * 1 4 * 5 yazsaq da olar. Yəni 1 * 2 * 3 yazmaqdansa, yəni 1 atırıq kənarda bildik. Yəni onsa 1-ə vurulması mənası yoxdur. Deyəm mən birbaşa 2 yazaram, amma siz desəsəz 1 yaza bilərsiniz, heç bir fərq yoxdur. Yəni səhv deyil. Sonra gəlib cavabı burada göstərəm konsol loqun içində literal template-dən istifadə edərək. Eee, budur. Bəli. Eee, burada yazdım ki, ədəd ha doğru, belə deyək. E, hə, bəli, təbii ki, ədəd e, bunun qarşısında bir dənə faktorial bərabərdir yazırıq və cavabı burada göstərəcəyik. Cavabımız nədir? E, cavab bizana formatda komment edirik, sərgəli halda çalışırıq. Sonra gəlirik burda refresh verəcəyəm. Refresh içində 5 faktoriya yazıram. Cavab eləməlidir səhv eləməcək 2 * 3 * 4 * 5 120. 5 faktorial bərabər 120. Belə alındı uşaqlar. Sağ olun, salamat qalın. Yəni gördüyünüz kimi çox asan fişərlərdir. Görək.